Rus Army Info haber verir ki, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan, Madriddə İspanyanın Xarici İşlər Naziri Jose Manuel Albarrasos ile görüşündən sonra keçirilən mətbuat konferansında danışıb. Mirzoyan həmkarına Dağlıq Qarabağ münaqişəsi ətrafında vəziyyəti və Ermənistan tərəfinin regionda təhlükəsizlik və sülhün bərqərar olması ilə bağlı baxışını bəyan edib. Stat. Mən Dağlıq Qarabağ münaqişəsinin hər tərəfli həlli üzrə ATƏT-i Minsk qrupunun həmsədrliyinin beynəlxalq mandatı çərçivəsində Azərbaycanla danışıqların davam etdirilməsi ilə bağlı Ermənistanın mövqeyini bir daha təsdiqləyirəm. Statın sonu. Mirzoyan bildirib ki, diplomatlar Qarabağda 44 günlük müharibənin humanitar nəticələrinə də toxunublar. Biz bugün Azərbaycanda saxlanılan erməni hərbi əsirlərdən Azərbaycanın nəzarətinə keçən ərazilərdəki erməni mədəni irsindən də danışdıq, deyə Mirzoyan bildirib. Ararat Mirzoyan onu da vurgulayıb ki, Ermənistan hökuməti regional infrastrukturların və nəqliyyat marşrutlarının qarşısının alınması, sərhədlərin demarkasiyası və təhlükəsizliyinin təmin edilməsi və Dağlıq Qarabağ münaqişəsinin həlli üçün lazımı səylər göstərir.